Astara şəhəri Heydər Əliyev prospekti 244 nömrəli evdə yaşayan Ağacanzadə İlham İlqaroğlu. Nitq qüsuru olduğuna görə, yəni yaralı olandan sonra nitq qüsurunu itirib, danışa bilmir. Mən atası Abbas İlqar Ağacanoğlu üzümü tutub yəni şikayətim Sosial Müdafiə Nazirliyindədir. Oğlum 2016-cı ildə düşmən tərəfindən ağır yaralanıb. Bədəni hamısı qəlpədir. 10 ildir. Haralara müraciət etmişik, heç bir nəticə əldə edə bilməmişik. Oğlum işləyə bilmir. Yəni axşamlar yerində rahat yata bilmir. Astara rayonundan haralara da şikayət eləmişik. Heç gəlib baxan yoxdur, axtaran yoxdur, demir nə var, nə yox. Nə eləyir, bizim qazimiz nə eləyir? Yəni torpaq uğrunda canım fəda eləyiblər. Biz istəyirik onun əliliyini alay, onun əliliyini ala bilmirik. Üzümü tutub Mehriban xanıma xahiş edirəm sizdən. Oğlum Ağacanzadə İlhamın bu əlilliyinə görə bizə köməklik edəsiniz. Yəni dəfələrlə icra başçısı Qəzənfər Ağayevin qəbulunda olmuşam. Oğlumun yaralı əlilliyi ilə bağlı onlara demişəm köməklik, deyib ki, deyiblər ki, yəni biz bu barədə oğlumuza köməklik eləyə bilmərik. Ondan sonra Astara rayon Mərkəzi Xəstəxanasının baş həkimi, direktoru Uqtay Amanullayevin qəbulunda olmuşam dəfələrlə. Yəni kömək istəmişəm ondan. Mənə hətta deyib ki, deyir qazi olub, mənim üçün qazi olmayıb ki. Ondan sonra şöbə müdiri Gülnar Muxtarovanın qəbulunda olmuşam. Müayinə eləyiblər. Oqtay Amanullayev Gülnar doktorla deyib ki, səndə heç nə yoxdur, sən sağlamsan, bəs hara şikayət edirsən, get elə yenə. Üzümü tuturam cənab prezident İlham Əliyevə. Xahiş edirəm sizdən, o oğlumun əlilliyi ilə bağlı Sosial Müdafiə Nazirliyinə tapşırıq verin. Müəyyən qurumlara tapşırıq verin. Sizdən xahiş edirəm bir valideyn kimi, bir ata kimi. Oğlum İlhamın ağrılarına yücə dözə bilmirik. Axşamlar yata bilmir. Qan gəlir döş qəfəsindən. Demək olar ki, gündə qan gəlir. Sizdən bir valideyn kimi xahiş edirəm, tapşırıq verəsiniz, oğlum Ağatanzadə İlhamın əlilliyi bərpa olunsun, hüquqları bərpa olunsun.